Saniyə, Ayşe ol. Yəni, onlar çox sadə, ağlı futbol, heç bir təzik olmadan qalib gəldi. Ümumiyyətlə, deyirdi, bu bozur, bu uşaqlar özlərini ya qiymətləndirmirlər, ya razıdırlar özlərindən. Deyəmək, çünki klublarda çox işləməlidirlər. Oyunçuya qarşı, topa qarşı birinci pis asır. Özür ki, hər topa qarşı, oyunçuya qarşı aslandı. Biz əziyyət çəkir, oyunçular əziyyət çəkir bir-birləri ilə. Amma onlar çox sadə, düzgün futbol oynayırlar. Və bir də onun qarşısını almaq üçün istək lazımdır. Biz onu, bu gün əfsdə üçün onu biz görmədik. Yəni, əgər mən zəifəmsə, mən onda niyə çıxıram meydançıya? Meydançıya mən çıxmışamsa, yerə mən öz xarakterimi, çünki o mayıqa ki, Azərbaycan bu yazılır, onun geri qiymətini adam bilər. Əsas odur məsələ var. Bu hesabın böyük olmağa görə mən demirəm, ümumiyyətlə mən deyirəm ki, hər bir yığmaya dəvət olunan əsasən bu aşağı yaş oyuncu fikirləşməlidir ki, o Azərbaycanı qoruyur, baxır, görür və əsası da odur ki, istək olmalıdır, ürəkdən istək olmalıdır. Bu görmür. Yəni, bu barədə biz görmədik. Yəni, futbol hələ bir oyundur ki, barba döyür, pokus döyür. Burada ağıl lazımdır, topla işləmək lazımdır. Bir də ki, istək ki, alladasan, sən qoymayasan. Valla, cərimə meydanda onlar hələ qollar vırdılı, özürüzə gördü. Çox sadə vırdılar, həddindən azar. Bir dənə olan oyuncu, dörd dənə bizim oyuncu ola vırdılar bu. Niyə? Pozisiyalar çox zəifdir. Ola bilərmi ki, rəqibin adından çəkindir bizim futbolsa? Yoxsa, qardaş, ümumiyyətlə, o istəyə gəlir. Mən sənə razıyam. İndi biz Almaniyada, İtaliya, İspaniya oynamayaq. Hələ çıxırdı, onda biz görə oynamayaq da. Hələ döyürük. İçəridə lazımdır, içəridən, ürəkdən çıxarmaq lazımdır. Hər bir oyuncu bunu fikirləşməlidir. Necə düşünürsünüz, problem futbolçularda yoxsa baş məktəbdə? Yox, baş məktəbdə problem ümumiyyətlə uşaq məktəbində. Orada kökdən gəlir uşaqlar. Bayırsan məni, məsələn, yarısından çoxu oynayır. Hüseyinliyə qədər oynayırlar. Çünki limitə görə oynayırlar. Bu limitə nədə mən gəlirəm. Bu limitin tərəfdarı idi ki, oyuncu fikirləşsin ki, bu oynayır, inkişaf edir. Amma limitə görə mən oynayım əsas heyətdə bu faciədir. Ola razısınız mı? Limiti ləğv eləmək lazımdır bu cür? Yox, indi haradasa mən indi yox. İndi ola bilər harasa əpərkəm elədilər. Mən sizinlə razıyam. Yəni limitə görə arxayınlıq yaranır. Bəli, ay sağ oldu. Bax, mən sizinlə o cürəm də arxayınlıq yaranır ona görə. Bax, budur məsələ. Amma məsələn Almaniya, o Almaniya deyil. Çünki biz Almaniyanı görmüşük, mən o illəri görmüşəm. Ağa, sən mənim xüsusilə fərqləndirdiyiniz oyuncu var idi bu oyundakı canlı olsun. Bizdə heç. Qataş ölkəsində legionerləşdirməyi necə qalmışsınız? Mən elə 93-cü ildə bunu əliyim. Məndən soruşsunuz. Çünki mən onun tərəfdarıyam ki, 17-yə gələm legioner. Yəni, birinci qorunəcə gələcəksə, mən əlləm yuxarda alır. Qabaldır, gəlsin. Amma gəlir 17 itir batır. Niyə? Ümumiyyətlə, bu milliyə ümid eləmək olarmı? Bəli. Bu milliyə ümid eləmək olarmı? Yox. Burada değişiklik olmalıdır. Birinci, mən oyuncuların çoxsını tanıyıram. Çünki onların əmən çox gedmişəm bu xarici ölkələrə. Futboldan söhbət eləmirlər. Bayırsa məni, bu yaşamırlar. Futbolla bu yaşamırlar. Bu sənin sənətindir. Bu sənətlə sənəti inkişaf etdirmək lazımdır. Neynəsəm, öyrənmək hesabına, danışmaq, spor eləmək, harada bir şey tapmaq lazımdır. Bayırsa məni. O da əsasdır. Ola bilər ki, harasa var, oyuncular var içərdən. Onlar da bunu içərdən itib batırlar. Yəqin ki, qurban onun işi çox səhvin olacaq. Çox, bir o da öyrək. Əgər, bilirsiniz, çox qəribə haldır ki, dillər ki, qurbanım gəlir, hər şey düzəlidir. Amma onun kömək lazımdır. Sürdü kömək eləməlisiniz. Birinci süz. Mən 93-cü dedim ki, Siminin futbolumuzdan inkişafın 50% süzdədir. Düzgün qərar vermək, şəffaf qərar vermək. Bu məsələ odur. Yəni, biz hamımız kömək eləməliyik. Biz istəyirik ki, bizim futbolumuz inkişaf edir, biz hamımız eləməliyik kömək. Öz əsasən bu yerdə
Məkkədir. Gəlib yerini Məkkə istəmişik, lap yaxşı əllərimizi çırmalıya kömək edir. Tabii.